Rusiyanın Çeçenistan Respublikasının başçısı Ramzan Kadyrov vəzifəsini tərk edə bilər. Region başçısı bu barədə Telegram kanalında yayımladığı video müraciətdə bildirib. Dostlar, bugün öyrəndim ki, Rusiya subyektlərinin hazırki rəhbərləri arasında vəzifə başında ən çox qalan mənəm. 15 ildir ki, Respublikaya başçılıq edirəm. Bizdə Qafqazda, Çeçenlərdə belə bir atalar sözü var. Qonaq nə qədər hörmətli olsa da, vaxtı gələndə gedirsə, daha da sevimli olur. Düşünürəm ki, mənim də vaxtım gəlib artıq. Ramzan Kadyrov yayımladığı videonu çox oturduğumun özüm də fərqinə vardım deyə şərh edib. Düşünürəm ki, müddətsiz və uzun bir tətilə tam layiq oldum. Ümid edirəm ki, məni dəstəkləyəcək və başa düşəcəksiniz deyə o bildirib.